Yəqin çoxlarınızın yadınızdadır bizim gözəl bir verilişimiz olub səhər görüşləri. Vaxtı ilə həqiqətən gözəl veriliş idi. Biz çəkilişə gedirdik televiziyanın avtobusu ilə. Çoxlu müğənnilər, aktorlar var idi və çox hörmətli, sevimli bizim müğənnimiz Mirzə müəllim, Mirzə Babayev də bizlə getmişdi. Mirzə müəllim qabaq sırada oturub, deməli, sürücü avtobusu sürür, radionu yandırdı. Radioda diktor qayıtdı ki, biz günorta konsertimizə başlayırıq. Bir balaca pauza olunan kimi Mirzə müəllim belə yayılmış halda qayıtdı ki, baxaq görək, indi hansı köpək oğlu oxuyacaq. Birdən diktor qayıtdı ki, oxuyur Mirzə Babayev. Heç şübhəsiz ki, söhbət kəpənəkdən düşəndə... Estradamızın aksakalı Mirzə Babayev. Mən yalnız onu demək istəyirəm ki, Mirzə müəllim bugün Eldar Mansurovun çox qeyri-adi bir mahnısını oxuyacaq. Çünki bu mahnı ilə Eldar Mansurov Mirzə Babayev yaradıcılığına bir nəzər salacaq. Yadıma düşəndə sözləri Kemalə Qasımovanın. Yadıma düşür, kəpənək. Yadıma düşəndə xatirələrim Gözümün önündə durur bir liman İlk görüş həyəcan, ürək sözlərim Onları unutmaq deyildir əsan Birdən xəyalıma qondu kəpənək Can atıp tutmak için sanki güdürdüm Nedense benimle oynadı felek Yine de ben onu tutabilmedim Yadıma düşəndə o yaxşı ada Üzümə elə bir vurur ləbələr Yüz gülüş olsa da üstə yanaqda Səni unutmadım bu uzun illər Birdən xəyalıma qondu kəpənək Can atıp tutmak için sanki büdredim Nedense benimle oynadı felek Yine de ben onu tutabilmedim Qondu kəpənək Can atıb tutmaq üçün Sanki güdrədim Nədənsə mənimlə Oynadı fələk Yenə də mən onu Tuta bilmədim